İyunun 14-də Azərbaycan Həmkəllər İttifaqları Konfederasiyasında 15 İyun Milli Qurtuluş Günü münasibətilə tədbir keçirilib. Tədbirdə AİQ-un rəhbəri iştirakçıları, üzv və tabeli təşkilatların sədrləri və məsul həmkarları, həmçinin kütləvi informasiya vasitələri nümayəndələri iştirak ediblər. Əvvəlcə Milli Qurtuluş Günü ilə bağlı hazırlanmış video çara tədbir iştirakçılarına nümayiş etdirilib. Tədbirdə çıxış edən AİQ sədri, Milli Məclisin deputatı Səddət Məhbpaliyev Milli Qurtuluş Gününün tarixi əhəmiyyətindən danışıb, bildirib ki, Dövlətimizin bugünkü mövcudluğunun, varlığının əsası məhz həmin gün, 1993-cü ilin 15-də qoyuldu. Dövlətimizin 15-dən başlayan sonrakı taleyinə nəzər saldıqda həmin günün əhəmiyyətini bir daha dərk edirik. Azərbaycan 1991-ci ilin oktyabrında dövlət müstəqilliyini bərpa etsə də, cəmiyyətin bütün sahələrində hökm sürən böhranlı və xəotik vəziyyət yalnız ulu öndərin, xalqın təkilli istəyi ilə hakimiyyətə qayıtdıqdan sonra aradan qaldırıldı. 70 məqaləyib qeyd edib ki 1993-cü ilin 15 iyun tarixi Azərbaycanın tərzüldən xilas olaraq tərəqqi yoluna çıxması, dünya miqyasında müstəqil siyasət həyata keçirən dövlət kimi tanınması, beynəlxalq aləmdə layiqli yerini tutması diləsəcə elənilir. Onun öndərinin xarici siyasətinin əsasına sülh, beynəlxalq hüquq normaları, sərhədlərin mütövlüyünə və toxunulmazlığına, dövlətlərin ərazi bütövlüyünə hörmət və qarşılıqlı sürətdə faydalanma-mühtəşlik prinsipləri təşkil edirdi. Onun fəaliyyətində iqtisadi islahatlar, bazar iqtisadiyyatının bərqərar olması İqtisadi inkişafın təmin edilməsi, Azərbaycanın dünya iqtisadiyatına inteqrasiyası, özəlləşdirmə proqramının ağrış salatların həyata keçirilməsi ən vacib prioritet sahələr olmuşdur. Onun sözlərinə görə, ulu öndər Heydər Əliyevin möhkəlləşdirdiyi, dövlətimizin başçısı cənab İlham Əliyevin layiqincə davam etdirdiyi siyasi xəttin nəticəsi olaraq güclü Azərbaycan dövlətinin yaranması bu gün dünyanın etiraf etdiyi reallıqdır. Yəni bu reallıqdan çıxış edərək xalqımız öz tarixinin yeniləşmiş yüksəliş salamasını yaradır. Vətənharbəsindəki qələbə də bu salamətin parlaq səhifəsidir. Bu qələbənin əldə olunması ulu öndər Heydər Əliyevin möünləştirdiyi və möhtərəm İlham Əliyevin layiqincə davam etdirdiyi siyasətin nəticəsidir. Səddətər Məhəbbaliyev əlavə edib ki, Azərbaycan xalqı öz xilaskar oğlu Heydər Əliyevin əziz xatirəsini daimi yaşadacaq. Ulu öndərin möünləştirdiyi yolla bundan sonra da daha böyük qələbələrə doğru inamla addımlayacaq.